Ermənistan Xarici İşlər Naziri Zöhrəb Munaçakanyan Ermənistanın baş naziri Nikol Paşinyanla Azərbaycan prezidenti İlham Əliyevin Qarabağ münaqişəsinin nizamlanması ilə əlaqədar görüşün hələlik planlaşdırılmadığını deyib. Erməni nazir qeyd edib ki, bu barədə danışmaq hələ tezdir. Ermənistan və Azərbaycan Xarici İşlər Nazirləri başçılarının növbəti görüşünün tarixi ilə bağlı suala gəldikdə isə Munaçakanyan deyib ki, uyğun zaman tərəflər bu barədə məlumat verəcəklər. Munaçakanyan onu da qeyd edib ki, son 25 ildə ATƏT-in Minsk qrupu çərçivəsində müxtəlif yanaşmalar və ideyalar formalaşdırılıb. Munaçakanyan bu müstəvini daha effektiv hesab etdiyini bildirib. Bütün bunlar bizim üçün mühüm və prinsipialdır. Danışıqlar prosesi 25 ildir ATƏT-in Minsk qrupunun həmsədirliyi çərçivəsində davam edir və bu ən təsirli və beynəlxalq səviyyədə tanınan formatdır. Ən nəhayət, Naçakanyan həyasızcasına onu da qeyd edir ki, güya Ermənistan danışıqlar masasından yayınmağa heç bir cəhd göstərmir. Belə olsaydı, o zaman Ermənistan dövlət başçıları səviyyəsində görüş keçirilməsində maraqlı olardı. Hansı ki, Prezident İlham Əliyev hər vaxt bu görüşə hazır olduğunu deyir. Maraqlıdır, Ermənistan yüksək səviyyədə görəsən görüşdən niyə yayınır? Niyə erməni rəsmiləri yüksək səviyyədə görüşün keçirilməsinə hazır olduqlarını demirlər? Məsələyə münasibət bildirən millət vəkili politoloq Elman Nəsirovun sözlərinə görə, bir neçə səbəbdən Ermənistan yüksək səviyyəli görüşün keçirilməsində maraqlı deyil. Məsələ ondadır ki, Ermənistan konstruktiv danışıqlarda maraqlı deyil. Çünki belə olsa, o zaman yüksək səviyyəli danışıqlar real nəticəyə gətirib çıxara bilər. Bunda da Ermənistan maraqlı deyil. Bu səbəbdən Paşinyan ara sıra elə qəbul edilməz açıqlamalarla çıxış edir ki, bunları heç cür qəbul etmək olmaz. Paşinyan məhz danışıqlar baş tutmasın deyə belə açıqlamalarla çıxış edir. Gah deyir ki, separatçı qurum danışıqlarda iştirak etməlidir. Gah da deyir ki, Qarabağ Ermənistandır və nöqtə. Hətta Dağlıq Qarabağ xalqı ifadəsini də işlədir. Bu günlərdə onu da dedi ki, güya Azərbaycanda erməni fobiya siyasəti gündən günə güclənməkdədir. Bütün bu sərsəm bəyanatların məqsədi isə odur ki, yüksək səviyyəli danışıqlar baş tutmasın. Çünki Paşinyan hakimiyyəti Qarabağ danışıqları ilə bağlı status quo-nun dəyişməsində maraqlı deyil. Başqa bir tərəfdən, hardasa 3 aydan sonra Paşinyanın hakimiyyətə gəlməsinin 2 ili tamam olacaq. Erməni mətbuatı yazır ki, Paşinyanın reytingi xeyli aşağı düşüb. Hətta belə fikirlər də səslənir ki, güya Amerika Paşinyanın yerinə yeni adam axtarır. Gedişat onu göstərir ki, Paşinyan hakimiyyətindən çox narahatdır. Bütün bunlarsa onu göstərir ki, Paşinyanın ölkə daxilində sosial bazası getdikcə daha da azalır. Belə olan halda Paşinyan Qarabağla bağlı sərt açıqlamalar verməklə istəyir ki, reytingini süni sürətdə artırsın. Belə ritorik bəyanatlarla istəyir ki, tərəfdarlarını sayını artırsın. Lakin bütün bunlara baxmayaraq, Azərbaycan güclənməkdədir. Azərbaycanla Ermənistan arasında müqayisə olunmaz dərəcədə fərq var. Bütün parametrlər üzrə Azərbaycan Ermənistanı üstələyir.